Xəlvətimiz xeyir olsun, oyun sevənlər. Prototip 2-də qaldığımız bölümü, qaldığımız hissədən sujet xəttinin missiyaları keçməyə davam edək. Ya Allah, gedək növbəti missiyamıza. Okey. Sizdə deyil, nə var? Bura, bura. Suda. Вот, взгляни. Вспышка произошла на Пенсильванском вокзале. Дыр бу Пенсильванский вокзал да баш берип. Затем год спустя. Sonra bir il keçdi, ikinci şey. Человек все проанализировал. Воздушные пути, водопровод, способы распространения вируса. Так, у нас нет на это времени. Мерсер. Вот. Вирусын yayılmağını göstərir də. Bir ildən sonra belə oldu, sonra ikinci il belə oldu. То есть вторая вспышка началась в том же самом месте. İkinci yayılım deyir, həmin yerdə baş verir. Bax, bax. Hadi Alex Mercer də, yəni o başlayıb yayılmağa. Alex Mercer yayır virusu. Okey. Alex Mercer olsa düşməyəndə, əsas baş roldakı düşməyəndir. Bilirdik, hər şey onun başının altından çıxıb. Elə onu, axırda da onunla üzləşəcək. Yəni, boss olur. Ən güclü burada qüvvə Alex Mercerdir. Onu öldürəndə yəni, görəcəksiniz ki, bir dəfə öləcək, təzləndiriləcək. Yenə ikinci dəfə yenə öləcək, təzləndiriləcək. Belə bir şey, üzə deyəsən öləcək, belə bir şey olmalıdır. Səhv eləmirəm, yaxında qalan olur. Keçmişəm, dörd dəfə bağlamışam bu oyunu, amma yəni yazımdan çıxıb. O bilir ki, ölüb dirilir, təsən can gəlir, çox çox güclüdür, elə bir şeydir. Öldürənə deyə elə biləcək ki, ha, öldürdük, söz, yes, diriləcək, resim. Təzən bir də öldürəcək, deyəcək, öldürür, yes, təzən bir də diriləcək, elə bir şeydir, yəni. Çox güclüdür. Güclü, yəni, personajdır bu oyunda da, yəni, əsas mənfi rolda olan baş qəhrəmandır. Sabrina. Gentil finansı oyunun direktorudur. Sabrina, canım mənim. Xoş gəlmişsin yaşlı zonaya. Mən serjant Salvadoram. Okey. Zirehli texnikanı bizə verdilər. Kaptanlıq eləyəcəm zirehli texnikaya. Aha, zirehli texnikaya kaptanlıq eləyəcəm. Aha. Ya Allah. Всё? Не могу сейчас говорить, отец. Если я тут не проявлю чудеса героизма, я на это собрание вообще не попаду. Поговорим позже. Ага, сорок ирлаша. Getdik. Zirehli texnikanı biz sürürük. Ay, öldürdüm zamanı. Ay, öldürdüm milləti, qırdım. Uuu, qəşəng, bəyəndim. Okey. Getdik. Oy, maşına dəymək istəmədim. Özü gizlişdi maşın. Mənə deyil ola bir şey deyil. Oy, gəldilər. Həm oğlu gül gəldi. Oh. Mənə nə olub, ə, adamsan adamlığı. Adamsan adamlığı, nə olsun. Ola, vur. Да, проще сказать, чем сделать. Aha. Yenə gəlirlər. Va, vur. Qasmalıyam onlarda. Qas, vur.
Вы. Окей, мен, это здесь. Кошняк. Чертич. Мне нужен разведчик на мосту. Следите, что там враг делает. Прием. Принято. Ой, смотри, я... Ой, долагай. Четыре врага, шанч. Релли. Ага, эсмей сэмбрдым. Энди бутылан тезден гель ура. Мэзлен, ой, пиздец. Ууу. Шанч. А, вор. Да-да-да, гюзель, бэнди. 2-2, Кадьяк 2-1 обнаружил гнездо зараженных. Двигайтесь к ним на позицию. Принято. А, где. Окей, ралли, юра. Кащанч. Ой, yine gəlir. Ay, gəlirsinizmə. Gəlirsinizmə. Okey, at vur. Çox yaxınlaşmıyor. Üstümə gəlir. Zibi. Okey, oradan çıxdı, qəşəm. Ay, da yenə gəldi. Ay, gəldi, üstümə gəldi, okey. Окей, вра білмесем мені. Дала сахи. Кашен, өлдірдік. Отлично, 2-2. С остальным мы справимся. Коперхед 2-2, говорит Касл. Явитесь на базу на инструктаж. Ай, мюльнет, өлдірдік. Деттік. 2-2, вы что, нас убить хотите? Ағзымыза гирмейін. Джеймс, слушай, в зеленой зоне все хуже, чем я думал. Ну, зеленая зона. Ваши взгляды изменились. Гети. Вау. Все, схожу, я сам. Коперхед 2-2, зайдите на территорию и переключитесь на частоту 32. Мы установим видеосвязь с нашим БТР. Вас понял. Окей. Говорит лейтенант Клинт Райли. Подчиняюсь капитану Дугласу Руксу. Подчиняйтесь Руксу. У нас есть основания полагать, что два объекта развивают деятельность в зеленой зоне. Первый сержант Джеймс Хеллер. Ага. Мене деди. Дир, осилахлы, чок чатинди. Дир, шейли касырмағдан, доктор Антону касырмағдан, нәм ақтарлы, нәм бәсірі, шей. О, атес Лец Гури, шейді. Рахиби де шейлінді терас елендер, күл бұлар башына. Окей. Ага. Йо, давай, миля. Окей. Ага. А,
Öldürməsi ilə bağlanmır. Ой, гащай. Сен ердишь? Сюда никто не войдет. Идет, браток. Сплетни, ты уже слыхал? А? Говорят, куда угодно пролезть может. Даже нафиг невидимкой стать. Ты хоть понимаешь, как тупо это звучит? А как он тогда это делает, браток? Как он всюду проникает? Опа, и возникает из ниоткуда. Если не прекратишь называть меня братком, я тебе в репу двину. Вообще, да давай, все гордо. Опа-ла. Can vermir. Girey sen de içme görey ne var ne yok. Oo. Güzel. Ben... belə eləyək də, əziz izləyicilər, bu bölümü yekunlaşdıraq, növbəti bölümdə inşallah Allahın izniylə, görüşərik, özünüzə yaxşı baxın, Allah amanında.